bilirəm ki, düşməndir. Müharibənin öz qanunları var. Ola bilər verilməz. Müharibə şəraitidir. Bu demək deyil ki, biz dik durmalıyıq düşmən qabağında. Sınmamalıyıq. Düşmən hiss eləməsin ki, onu verməməklə nəyəsə nail oldu. Təbii ki, milli qəhrəman adı mübarizə ilə belə verilməyib. Bugün erməni mətbuatının yazdığına və sızan informasiyalara görə Mübariz İbrahimov 5 saat tək başına döyüşüb. Ermənistanın müdafiə naziri Seyran Ohanyan kollegiya iclasında 2 general və 8 zabiti ordudan qovmuşdu. Məlum olub ki, o düşmənin hərbi hissəsinə daxil olaraq silah anbarını partladıb. Onlar bir-birlərinə qarşı döyüşüblər. Partlayış nəticəsində düşmənin 158 əskərinin məhv edildiyi bildirilir. Ermənilər elə güman edib ki, böyük bir Azərbaycan ordusu onların üzərinə hücuma keçib. Mübariz partlayışdan sonra ərazini tərk etməyə çalışsa da düşmənin diqqət mərkəzindən çıxa bilməyib. Mənə 3 dənə rəqəm deyirlər. Mən belə işitmişəm. Yəni 57 nəfər öldürmüş, 88 yaralı, 158 öldürü və bir də mənə belə deyirlər ki, 650 nəfər. Onlar adam edib, yəni girib ki, hər bir silah anbarına, onlar bir-birinə qarşı vuruşub. Mübariz başından və sol tərəfindən aldığı güllə yarasından dünyasını dəyişib. Qeyd edək ki, onun Adnaklassik saytında yayılmış şəkillərindən də aydın görünürdü ki, güllələr əsasən sol böyründən dəyib. Hadisənin kəndin içində olduğu isə şübhəsizdir. Çünki çəkilən fotoşəkillərdən də aydın görünür ki, qəhrəman əskərimiz kəndin içinə dək döyüşə-döyüşə gəlib. Biz əvvəl-əvvəl deyirlər ki, bir həftəyə yəni qaytarmaq imkanı oldu. Bugün sabah gözlədik biz də. Ondan sonra təxminən harasa bir 10 gündən sonra hadisədən artıq onlar atqaz elədi ki, heç belə bir şey adam yoxdur burada. Amma internetdə şəkilləri yayıldı. İnternetdə şəkilləri gələldi və onlar yalan danışdıqları məlum oldu. Neynirlər o cənazəni saxlayacağını neynəyəcəklər? Yəqin ki, verəcəklər. Bizi incitməkdən ötürü ki, biraz da əzab çəksinlər. Yəqin ona görə vermirlər. Amma böyük təsəlli olar. Bu qapını açmayan insan yoxdur. Sizin heç tanımadığınız, bəli, adi, rəsmi, qeyri-rəsmi insanlar, bəli, gəlirlər, bir-bir bu şəkli ziyarət edirlər, sizi görüşürlər, bəli, bu şərəfə nail olurlar. Bəli. Nə hiss elədiniz millətimizdə? Bu hadisədən sonra millətimizdə mehribancılıq hiss elədim. Bir-birinə münasibətlərində dəyişiklik var. İnsanlar, millətimiz, xalqımız bir-birinə daha çox sığınıb. Bilirsiniz, bir populyar söz var idi. Lazım olsa, lazım olsa, lazım bəli, olsa. Və bu söz cəmatı bezdirmişdi. Mübariz sübut elədi ki, lazım olsa yox, elə lazımdır. Lazımdır, bəli. Lazımdır. Lazım idi ki, mübariz bu yolu getdi. Məsələn, mən ona deyirdim, zabit ol, daha çox iş görə bilərsən. Amma elə tək başına çox iş görmək olarmış. Düşmənlər iyun 19-dan bəri Mübariz İbrahimovun nəşinin onlarda olmadığını iddia edirlər. Lakin yayılmış son fotoşəkillərdən tam aydın oldu ki, düşmənlər milli qəhrəmanımızın nəşini girov saxlayıblar. Əslində, ermənilərin bu hərəkəti onların necə şərəfsiz və alçaq bir millət olduqlarını bir daha təsdiqləyir. Müharibə qanunlarına görə döyüşdə həlak olmuş əskərlərin döyüş səhnəsinə götürülməsi qadağan deyil. Hətta bunun üçün atəşkəs belə elan olunur. Mübariz onlara tək başına dağ çəkdi. Ermənilər hələ də bizdə bu cür əskərlərin yetişdiyini həzm eləyə bilmirlər. Hər kəs bu qəhrəmanlıqdan payını götürdü. Beynəlxalq qızımı xaç cəmiyyətində bir dəfə olmuşam. Lap əvvəl getmişəm. Onda da onlar dedi ki, mənə dedilər ki, onlar hələ deyirlər ki, bizdə yoxdur. Amma buna baxmayaraq, biz yenə öz səylərimizi, işlərimizi davam elətdiririk. Mən sakitliyimi lap əvvəldən gözləmişəm. Nə mənası var? Hay, həşir, qopart özü. Mən ona bir, indi o heç kəsin qəlbinə toxanmasın. Bir nəsə şey kimi taxta bilirəm. Şey. Ay sağ ol, bax, o cür bilirəm. Bax, o istəyə günündən oturmuşam. Laylayımı da çalmışam. Ağdımı da demişəm. Balamı ürəyimcə dağlamışam. Hər ana kimi. Amma o hay həşir, heç qopartmadım. Heç qopartmadım. Çünki mənim oğlum elə istəmirdi. Görsən, məktubunda da yazıb, ağlamayın. Amma mən ona, onun dediyi kimi eləyə bilməmişəm. Ağlamışam. Ağlamışam, elə bir ağlamışam ki, bəlkə bir saat, bir yüz üstə. Çünki o mənim
Heç kəsə də belə danışmıram ha mən. Elə bir o can, ciyar, canın olar, canın acıyar, canı kəsərlər ha. Mübariz mən canımı elə bir elə kəsib. Elə olmuşam. Sakit görünməyə də baxmayın. Neçə yaşınız var? 50-yə yaxın yaşım var. 50-yə yaxın? Yaxındır, 50-yə yaxındır. Ya 49-dur, ya 50-dir, belədir. Neçə il geri saldı sizi? Ömrümün bütün hamısına xət çəkdi. Ona, elə deməyə də dilim ona görə gəlmir ki, balama günah olar. Balama. Demək olar ki, mən içində oğul evləndirməmişim, qızım da yox deyəcək. Hər ananın özü arzusu olur, oğuldur. Bütün kəs uşaqları yanda da danışmağa biləcək. Uşaqlar, cavan uşaqlar çox mənə nəsiyyət verirlər. Heç bu televiziyada da belə mən çıxış, danışmamışam, siz nəsə ilə danışdım da. Arzularım məhvun yox oldu. Qardaşlarını evləndirməyi çox istəyirdi. Gedib o böyük qardaşına deyib ki, heç əmi də olmadı. Sağ olsaydı, deyərdi. Bax, qardaşları evləndir. Məni qənət bırax, qırıq bıraxma. Qardaşlar, onlar nəsə eləsən, eləyərsən. O sənin arzun idi çünki. Mənə bir nəfər, ağırlı bir adam belə bir söhbət elədi ki, həyatda müziği eləmə. Çünki sənin dərdin unutulmayacaq, sənə çətin olacaq. Ümumiyyətlə, sənə yox, ailəniz üçün, anası üçün ən çox. Bugün gözü yollarda qalmış anaya oğul dərdi bir dağdır. O, hər gün oğlunun əşyalarını sərgiyə salarkən yaşayır bacını. Onu dinləyirəm. Əlimə Mübarizin bloknotu keçir. İçərisində hərbi qaydalardan, döyüş nəğmələrindən, silah şəkillərindən başqa bir şey yoxdur. Hələ telefonunu demirəm. Özünün mobil telefonla çəkdirdiyi şəkillərə, sevdiyi musiqilərə laqeyd baxmaq olmur. Şəhid qanın axan torpaq. Burada giydi, yo, tərri ki, paltarlar var idi. Belə yün köylü vardı, onu saxlamışam. Onun elə bir bədəni, bütün iyi, ətri, hamısı olur. Paltarlar olur. Belə paltarlar da olur, göstərdiyim paltarlar da çirirdi. Gündə heç olmasa bir dəfə mən onlar gəlirəm, hamısını öpürəm. Şəkillər qabağında oxuturam. Elə bir danışıram, şəkillərlə danışıram. Hal-hazırda belimdə daşıdığım bu bel kəməri Milli Qəhrəman Mübariz İbrahimovun, mənim silahdaşımındır. Demək, bir gün ondan qabaq rəsmi insanlar gəlmişdi bura, rəsmi adamlar. Rəsmi şəxslər. Bəli, rəsmi şəxslər. Mübarizdən aldım onları qarşılamaq üçün. Elə o dikədə yaddansıdı, o mənim remelimi taxtı, məndə də bu qaldı. Bir arzusu vardı onun, daha doğrusu iki arzusuydu. Bir, şəhid olmaq. Bir də hansısa idmanda Azərbaycanın bayrağını qaldırmaq. Bunu mənə özü demişdi. Bu bizim savaşımızdır, vətən oğlu. Sənin, mənim, onun. Biz döyüşməsək, biz canımızdan mübariz kimi keçməsək, kimsə bizim olanı bizə qaytarmayacaq. İgid ölür, adı qalır. Bugün namusu tapdamış hər bir vətəndaş kimi, hamımız örnəyimiz mübariz kimi şəhid olmağa hazır olmalıyıq. Atalarımız sardımızca, qoy belə desinlər. Mən onu vətənə qurban vermişəm. Allaha xatir. Mən onu əgər qurban vermişəmsə, qurban geri istənməz deyirəm. Verilən qurban geri istənməz. Və bu mənim ağzımdan çıxıb, mən bu əqidəmin də üstündəyəm. Mənim üçün az fərq eləyir deyirəm, versələr ya verməsələr. Şəhidlərimiz olacaq, amma mübarizimiz olacaq mı? Söhbət burası. Təbii ki, yəqin ki, artışlar gələcək. Ola bilər, elə bir qəhrəman olsun mübariz. Tap mübarizdən də üstün olsun. Olar inşallah, çünki həyat davam edir. Başlayaq. Əslində, biz indi danışdıqlarımızın hamısını çəkdik. Doğrudan. Hamısını çəkdik. Amma bu çox təbiidir. Yəni, mən inanmıram ki, siz mən motor deyəndə başqa şey danışacaqsınız. Yox. Çünki hisslər həmin hisslərdir. Hiss həmin hisslərdir. Həmin insan həmin insandır.
səngərdə hər gün ölümlə öz-üzə dayanan, kiminsə balası, kiminsə yarı olan bu igidlərə baxanda, bir zamanlar onların arasında dolaşan, bugün narahat ruhlu mübarizimizi xatırlayanda, yadıma böyük millətçi şair Məhəmməd Akif Ərsoyun bu misraları düşür. Ey şəhid oğlu şəhid, istəmə məndən məqbər, sənə qoynunu açmış da bekilər Peyğəmbər. Bugün siz Azərbaycanın ən gözəl oğlundan, ən şərəfli övladından və ən igid qəhrəmanından danışdıq. Elə bir qəhrəmanından ki, adı dillər əzbər olsa da onun bir məzarı da yoxdur. Amma bütün bu vətən çöldür, elə o tərəfdə bizim vətənimiz sayılır, onun məzarı hesabı oluna bilər. Biz həmişə öyrəşmişik ki, vətənin sağlığına badə qaldıraq, bayraq qaldıraq. Elə mən onun anasına, atasına da, elə hamımıza vətənin sağlığına mübarizin tabutunu qaldırmağı arzulayıram. Şəhid qanın axan torpaq, yadayaqda olmaz tapdaq. Düşmənlərin qan qısacaq, İgid əskər möhkəm dayan. Düşmənlərin qan qısacaq, İgid əskər möhkəm dayan. Ya azad ol, ya canlan keç, ya canlan keç. İki yoldan birini seç, birini seç. Azadlığın şərbətin iç, şərbətin iç. İgid əskər möhkəm dayan, möhkəm dayan. Azadlığın şərbətin iç, şərbətin iç. İgid əskər möhkəm dayan. İgid əskər möhkəm dayan.